Salam, axşamınız xeyir olsun. Muğan Xəbərin 21:00 olan buraxılışını Fidan Dəmirlinin təqdimatında izləyirsiniz. İndi isə anonslara nəzər salaq. Aeroport yolunda qəza baş verdi. Füzulidə xəstənin ölümünə səbəb olan cərrahın məhkəməsi başlayır. Cəlilabadda koronavirus xəstəsi aşkarlanıb. İndi isə daha ətraflı. Aeroport yolunda dəhşətli qəza baş verib. Qəzanın video görüntüsünü izləyirik. Bakıda aeroport yolunda Xəzər markalı avtomobil ağır qəza törədib. Sürücü idarə etməni itirərək yol ayrıcındakı dəmir ara kəsməyə çırpılıb. Avtomobilə ciddi ziyan dəysə də sürücünün qəzadan sağ çıxdığı bildirilir. Koronavirus xəbəri ilə davam edirik. Cəlləbadda koronavirus xəstəsi aşkar edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan verilən məlumata görə Cəlləbad şəhər sakini COVID-19 infeksiyası testinin pozitiv nəticəsinə görə ev şəraitində müalicə təyin edilib və ona tətbiq olunan qaydalara riayət etməsi, yaşayış yerini tərk etməməsi tapşırılıb. Polis əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə həmin şəxsin karantin rejimi qaydalarını kobud şəkildə pozaraq yaşayış yerini tərk etdiyi müəyyən edilib. O, yaşadığı ünvana qaytarılıb. Onun törətdiyi əmələ hüquqi qiymət verilməsi üçün araşdırma aparılır. Şirvan şəhərində yol qəzası baş verib, görüntüləri isə təqdim edirik. Şirvanda xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Xəsarət alanlar təcili tibbi yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb. Faktla bağlı isə araşdırma aparılır. Davam edirik. Füzuli rayonunda xəstənin ölümünə səbəb olan ümumi cərrah saxlanılıb. Qeyd edək ki, həkim ümumi cərrah Azad Hüseynzadə ayrı-ayrı vaxtlarda rayonun Araz Dilğarda kənd sakini Gülnar Ağakişiyeva və Beyləqan rayonu Dünyamalılar kənd sakini İncibəyin Məmmədquliyevanı cərrahi əməliyyat edib. Cərrahi əməliyyatı zamanı etdiyi səhv nəticəsində Gülnar Ağakişiyevanın səhhətində fəsadlar yaranıb. İncibəyin Məmmədquliyeva isə həyatını dəyişib. Faktla bağlı Füzuli rayon prokurorluğunda Azad Hüseynzadə barəsində cinayət işi açılıb. Müdafiə Nazirliyi Ağdam rayonunun Keştadlı kəndindən video görüntülər yayıb. Hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Dekabrın 8-də Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman və çiskin olacaq. Mülayim cənub küləyi əsəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq. Lakin axşam bəzi şimal və qərb rayonlarında yağış. Dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq. Cənub-qərb küləyi bəzi rayonlarda arabir güclənəcək. Havanın temperaturu gecə 1-6 dərəcə isti, gündüz 13-17 dərəcə isti, dağlarda gecə 3-6 dərəcə şaxta, gündüz isə 5-10 dərəcə isti olacaq. Belə, xəbərin dəqiq ünvanı Muğan TV-də xəbər vaxtıydı. Sağ olun, salamat qalın.